Hörmətli izləyicilərim, hər vaxtınız xeyirli olsun. Yeni mənzilimiz, əşyalı olan mənzilimiz satışa çıxıb. Mənzilimiz yerləşir Yeni Yasamalda, Qismət Şadlıq Sarayının yaxınlığında. Bu mənzilimizin qonaq otağıdır. Geniş planda göstərim sizlərə. 15 mərtəbəli binanın ikinci mərtəbəsində yerləşir. Qanuni 3 otaqdır. 135 kvadratdır mənzilimizin giriş qapısı. Girən kimi boydan boya şkaf yığılıb. Əşyalı satılır mənzilimiz. Qanuni 3 otaqdır, 135 kvadratdır. Mənzilimizin istilik sistemi kombidir. Qaz, su, işıq daimidir. Mənzilimizin sanitar qovşağı, mənzilimizin hamam hissəsi. Önü açıqdır, gün düşən mənzildir. Qeydiyyatda heç kim yoxdur. Mənzilimizin mətbəx hissəsi, önündə balkon mövcuddur. Binanın önü açıqdır, gün düşən mənzildir. Mənzilimizin kiçik yataq otağı, uşaq otağı. Mənzilimiz təcili satılır. Start qiymət 235 mindir. Real alıcılarımız olarsa endirim olunacaq. Mənzilə baxış keçirmək istəsəniz, səhifədə nömrəm var. Əlaqə saxlayıb gəlib baxa bilərsiniz. Mənzilimizin böyük yataq otağı. Allah alana da, satana da xeyir versin inşallah.